Dostlar, sizin üçün de bu prognozlar. Amma bu prognozları sevmeyenler üçün de belə bir cevap var. Hiss etdiyim, mənim gördüyü, mənim hiss etdiyi şeyler var. Onları sizler için bölüşürəm, bunu siz istəyirsiniz deyə. Bəzi kəslər deyir ki, bunu deməyin. Mənə elə gəlir ki, onlar da mənə inanır, ona görə də qorxur onları mənə eşitməkdən. Yox, inanmırsa, onda həmən kəslərə deyirəm. Mənə niyə artıq eksik danışaraq özünüzü yorursunuz? İnanmayın, mənlə dişin olmasın. Mənə izləyənlə kəslər... Hər kəsə zəng edib bir-birinə deyənmərəm deyə. Burada özümə aid səhifədə deyirəm ki, Gürcüstanda yaşayan Azərbaycanlılar, Gürcüstan hökumət istər Saqaşvili, istər kim olursa olsun, bu mason projələridir baş-başına gətirmək üçün. Burada Rusiyanın qulaq dibinində siz orada hökuməti dəyişərək istədiyini Avropa, və ya o buna nail olmaq istəyirsinizsə, ikinci Ukrayna prosesi sizi gözləyir. Bunu mən ona görə deyirəm ki, oradakı məni işidənlər işitsin ki, hara gedəcəyini. Bu mənim hisslərim, mənim politologiyam bunu deyir. Azad dünyada hər kəsin danışmaq hüququ var. Yəni, mən bunları deməklə siz qorxuya düşürsünüzsə, onu mənə inanır da, həmən kəslər qorxuya düşür. İnanmırsınızsa, gülün keçində. Və ya zəlzələ olacağı deyirəmsə, olmayacaq deyən ekstrasenslər, politologlar da. Onlara qulaq asın, inanın mənə, inanmayın gülün keçində. Dünən bir qadın mənim qonağıma qonaq gəlib, Rusiyadan bir model. Onu getmişik bir dostumun salonunda bir video çəkmişik və ha belə bir-iki prognoz vermişik. Hərə bir şey danışıq. Bir-iki dənə qəşəng xanım yanımda olanda da bəzi qədərlərin gözü götürmür. Halbuki mən dostam onlardan. Məni çox istəyir, güvənirlər mənə. Ona görə o qəşən xanımlar yanımda video çəkməyə də razılıq verirlər. Yəni, bu kimi şeylər var ki, qısqanclıq məni pisləyənlər, inanaraq məni işitmək istəməyənlər, baxıcı və dindarlar ki, buna şeytan kimi baxanlar, baxmayın da. Mən yenə də deyirəm, əgər mən hiss edirəmsə, sizdə məndə olan hisslər yoxdursa, günahkar mən deyiləm. Məni şeytana dandırmaq da doğru deyil. Bir insan qabaqcadan öz başınıza gələ biləcək büyük fasad, hər şeyi görmək mümkün deyil, sizin dediyiniz Allaha məxsusdur. Amma Allahın öz izi ilə, masonların oyunlarından sizə xəbər verməyə Allahın izi ilə mənə icazə verilir də. Allah izi icazə verir ki, sizə mən deyil, güc olan Allah deyir ki, mən deyil. Sizə bu proqnozları mənim yaratdığı insanın yolu ilə, aracı ilə, masonların elədikləri sizə çatdırıram. Mən dünyada gedən prosesləri həm hiss yoluyla, həm politolog kimi sizə çatdırıram. Yəni, bugünkü gün sazişlər gedir, o gedir, bu gedir, bilmirəm. Mən o cəhətindən çox dərinliklərə gedib danışmaq istəmirəm. Mən gedən bütün bu proseslər dünya idarə edən şəxslərin tərəfindən maraqlar üzərində dövlətlərin maraqları olur. Toqquşduraraq bir dövlətlə o biri dövlətin maraqlara zid gətirdən yuxarıda mason qüvvələri var dünyada, dünya idarə edən. Böyük dövlətlərin prezidentləri, BMT-də orada burada qərar verdirən şəxslərin idarə edən güclərin. Bu mənim şəxsi fikirlərimdir. Və bunlara deyirlər ki, məsəl üçün Qarabağ Azərbaycanla Ermənistanın hər hansı bir prosesi tam həll olunmağa qoyma. Yəni, oradan Paşinyana nəyəsi başa salır, iləmə. Halbuki Paşinyan da ölkə üçün xeyri var. Oradan İranı qaldırır bir şey. Buradan Ermənistan razılaşır, oradan İran qalxır. İndi bilirsiniz ki, dünyada lübham, yəni ki, artıq yevreylər, İsrail, Qazzada olan problemlərdən lübhana keçir. Yəni, bunlar hamısı kartlardır. Hazırlaşdırılmış. Bunu sizə 11 il, 13 il, 15 il deyilmədən deyirəm və hər gündə təkrar edirəm.